Salam değerli Hüseyin TV izleyicileri, her birinizi salamlayıram. Sizinle mən siyasi blogger Orxan Ağayevdir. Eğer kanalımıza abone değilsinizsə, buyurup kanalımıza abone olup ve bildirişleri açmağı unutmayın. Azerbaycan'da kadınların 4 sayılı ceza çekme müəssisəsində koronavirus pik həddə çatıb. Kadınlarımız orada hərarəti yüksəkdir ve halsızlık müşahidə olunur. Bu məlumatı onların valideynlerinden almışam şəxsən. Neye göre bugünleri deməli, hemen məhsə koronavirusla mübarizə apara bilmir. Bəli, çünki koronavirus elə bir xəstəlikdir ki, o hara düşdü oranı məhv eləyəcək. Çünki məhbuslarımızın qidası çox zəifdir. Ümumilikləri zəifdir. Onların deməli, antisanitariya şəklində saxlayırlar. Bunları nəzərdən qaçırtmayın. Və əgər istəyiriksə biz qadınlı, kişili məhbuslarımızı azad eləyək. Biz hamımız bir yerdə yalnız bu rejimə qarşı çıxmalıyıq. Bu rejimin istifasını tələb eləməliyik. Bu rejim ancaq Azərbaycan xalqına düşmən kəsilib. Azərbaycanın təmiz insanlarını ləkələməkdədir və azərbaycanlıları məhv eləyirlər. Baxın, əziz azərbaycanlılar, nə qədər susacağıqsa, o qədər başımıza bəlalar gələcək. Nə qədər susacağıqsa, hamımızın qapısı döyüləcək. Gəlib hər bir şey eləyəcəklər bizə, bəlkə onda da aylaq, təəssüf ki, onda da o şey çox gec olacaq. Nə qədər gec deyil, qalxın ayağa, haqqınızı tələb eləyin və bütün siyasi məhbuslar, məhbuslarımızı azad edin Azərbaycan türmələrindən.